Salam dostlar, kanalıma xoş gəldiniz. Bugün paxlavanın hazırlanmasını bölüşəcəm sizlərlə. Bunun üçün bizə lazımdır 200 qram yağ, 1 stəkan süd, ilıq halda, çox qaynar olmasın, 3 ədəd yumurtanın sarısı, maya, 3 qaşıq smetan, 25%-lik. Un, bir də ki, vanil. Yağı çox əritmirik, həddindən artıq çox qaynatmırıq. Buraya əlavə edirəm bir qaşıq. Bu, balaca qaşıqdır. 2 qaşıqla 3 dolu qaşıq. 3 qaşıq. Bir paket vanil. Bir xörək qaşığı maya. Üç ədəd yumurtanın sarısı. Bir stəkan süd. Aparana qədər un tökürük. Çox nə bərk, nə də yumuşaq xəmir olmalıdır. Şəkər buranın xəmirində yumuşaq olmalıdır. Xəmiri yoğurduqdan sonra gözləyirik xəmirimiz azsın. Xəmirimizi pindələyək. On bir ədəd kündə edirəm. 200 qramla böyük kündələrim, 98 qramla 9 ədəd balaca kündə olur. Thank you.
Üzərinə salafan döktürükdən kündələrimiz qurumasın. 600 qram qozdu üydülmüş. 500 qram şəkərdi. Bir çay qaşığı. Dolu olmayan hindi. İri kündəmizin birini yayırıq. Hər lavaşın arasına 3 ədəd yemək qaşığı ilə bir yağ dökürük. İkinci sadəcə yağlayırıq birincini, ikinci yuxamızı səririk. Üzərindən biraz bastırıq ki, aralarında hava qalmasın. Bu
paxlava bişirəndə deyirəm, bu mənim ölçümdür. Armudu stəkanın əvvəlkisidir. İki ədəd kündəmiz qalıb, bir böyük kündə, bir balaca kündə. Axırıncı kündəni yaydım, yağladım. İçlik tökürəm. Bu sonuncu içliyimdir. Belə içliyimlə qaldı. Buna içlik tökmürük. İçliyi de ona görə tökmürük ki, görünüş gözəl olsun, sığallı olsun. Sonuncu kündəmizi yayırıb, böyük kündəmi. Bacardıqca üst kündələrin, o bir kündələri heç nə olmaz, üst kündəsini düpbədən düz yayın ki, qırış olmasın. Və bu sonuncu kündəmiz. Bu kündəmizi ehmalca üzünü
sıralı çıxmaq üçün. Xəttkeşi qoyuruq. Başlayırıq xəttkeşin qırağı ilə kəsməyə. Cızladım dostlar xəttkeşlə. Üzərindən başlayıram kəsməyə. Həm ortadan bu küncdən bu küncə götürürük. Xəttkeşlə ölçürük. 3 sm enində, baxın 3 sm enində işarə eləyirik və başlayırıq doğramaya. İki yumurtanın sarısıdır. Bir de ki bu apisin rəngidir, portağal rəngidir. Bir iki damcı ondan tuluyuruq. Çox da tullanmırıq. Thank you.
170 dərəcə sobada üstü yanmamaq şərti ilə sobanın yuxarı gözünə qoyuruq pişməyə. Biraz xofqada 5 dəqiqə durduqdan sonra üzərinin ləpəsini düzəcəm. Bir dəkin yenidən yağ tökəcəm. Bax, yuxarı gözünə qoyuruq. Tam aşağı eləyirik. 1 saatda pişəcək. 20 dəqiqə sobada durduqdan sonra çıxardıq yenidən bütün aralarını kəsirik. ...600 qram yağ əritmişdim. Yenidən sobaya verib pişsin. Şərbəti hazırlayıram. 2 stəkan su, 2 stəkan şəkər tökürəm. Para limon sıxırıq. Təsinə də toluyuruq. Para limonu sıxdıq. Və atdıq içinə ki, qaynasın, donmasın. Dosta, təzəcə qərara gəlmişəm ki, qozu sonradan düzüm. Birini qoydum ki, görəsiz, rəngi dəyişir, yaxşı olmur. Ona görə sonradan qoyuram. Çox gözəl görünür. Görünüşü itmir, dostlar. Və yarısına badam, yarısına qoz edirəm, həmişə belə edirəm. Çünki süfrədə ikisi də qəşək görsənir qabda. Narahat olmayın ki, yapışar mı, qopar. Şirə tökən kimi şirə bunu tutacaq. Sobadan çıxan kimi şərbət deyirik.
Dostlar, bu da bizim bugünkü əziyyətin sonu. Bəyəndisə kanalımıza dəstək olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə. Hələlik. Baxın, içərisi də çox gözəl, həm yağlı, həm şirəli.